Bugün olan məlumata görə ölkəmizdə koronavirus infeksiyasına 547 yeni yoluxma faktı qeyd alınıb, 291 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 6 nəfər vəfat edib. Bununla da ölkəmizdə koronavirusdan vəfat edənlərin sayı 180 nəfərə çatıb.